haqda heç bir tədbir görülməyib, heç bir addım atılmayıb. Bu günləri Cəlləbad rayon Mikayeli kənd sakinləri kənd təsərrüfatı üçün, kənd təsərrüfatı üçün bu günlərin məşğuliyyəti, fəaliyyətini dayandırırlar. Bax bu günləri 1962-ci ildə təkləndirəklər bu gün kənd təsərrüfatı üçün inkişafın o qədər aşağı səviyyə gətirib çıxardır ki, o qədər aşağı sıfır səviyyə gətirib çıxardır. Cəlilabad rayonu Mikayıllı kənd sakini Məmmədov Salih dəfələrlə kəndin kommunal və digər sahələrdə olan problemləri ilə bağlı şikayətlərini dilə gətirsə də, kənd sakinlərinin problemləri hələ də həllini tapmayıb. Məmmədov Salih bu bayram günlərində artıq neçə gündür ki, işıqsız qaldıqlarını bildirib. İzləyicilər, mən Məmmədov Salih Kilahoğlu, Cəlilabad rayonu Mikayıllı kənd sakiniyəm. Mən dəfələrcə çıxışlarımda Cəlilabad rayonu Mikayıllı kənd problemlərin çəkilib, geniş şəkildə ictimailəşdirib, aidiyyəti qurumlara çatdırılıb. Bugün Cəlilabad rayonu Mikayıllı kəndi heç bir standartlara uyğun avadanlıqla təmin olunmayıb. Mən dəfələrcə çıxışlarımda qeyd eləmişəm ki, Cəlilabad rayonu Mikayıllı kəndində 1962-ci ildə çəkilən dirəklər çox yararsız vəziyyətdədir, çox bərbad vəziyyətdədir. Bu günləri Mikayıllı kənd sakinləri 2 gündür işıqları yanmır. 7-8 evin 2 gündür bu işıqı yanmır. Bu işıqı yanmama barəsində biz 199 operativ xidmət göstərən yerə müraciət eləmişik. Fövqəli Hallar Nazirinə müraciət eləmişik. Cəlilabad rayonunun işıqı müdürü Rəfirdosu müəllimə çatdırılıb. Mühəndisi Nizamiyə çatdırılıb. Şakirə çatdırılıb. Rizvana çatdırılıb. Nazirə müraciət eləmişik. Amma bu haqda heç bir tədbir görülməyib, heç bir addım atılmayıb. Bu günləri Cəlilabad rayon Mikayıllı kənd sakinləri kənd təsərrüfatı üçün, kənd təsərrüfatı üçün bu günlərin məşğuliyyəti, fəaliyyətini dayandırırlar. Bax bu günləri 1962-ci ildə təkləndirəklər bu gün kənd təsərrüfatı üçün inkişafın o qədər aşağı səviyyə gətirib çıxardır ki, o qədər aşağı sıfır səviyyə gətirib çıxardır. İki gündür Mikayıllı kəndi sakinləri mal qaranı suvarmaq üçün dərələrdən içməli suyu əllə gətirib mal qaraya verirlər. Bu barədə bu məsələlər dəfələrdə ictimailəşdirib, dəfələrdə çatdırılıb. Amma heç bir aidiyyəti qurum, heç bir Allahın qulu bu məsələ ilə mübadilə etmir. Haçana qədər Mikayıllı kənd sakinləri zülüm çəkəcəklər, palçıq tapdalayacaqlar, işığınızı görməyəcəklər, yolunuzu görməyəcəklər, qazınızı görməyəcəklər, suyunuzu görməyəcəklər.